Azerbaijan 3001, runway 06, clear to land, wind 020 degrees, 8 knots. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Boeing Korporasiyasından 7 yeni təyyarə alır. Şirkət 5 ədəd Boeing 787-8 Dreamliner və 2 ədəd Boeing 747-8F təyyarəsinə görə 1,9 milyard dollar ödəməlidir. Hava Yolları Şirkəti səbəb kimi sərnişin sayının artması ilə bağlı təyyarə parkını genişləndirməyə ehtiyac yarandığını göstərir. Azalın mətbuat xidməti yeni təyyarələrin Azərbaycana 2019-20-ci illərdə çatdırılacağını bildirir. Azal təyyarələri almaq üçün xərcləyəcəyi maliyyənin mənbəyi haqda Turan Agentliyinin sorğusunu cavablamasa da, İlham Əliyev 2015-ci ildəki çıxışında Azalın xərclərinin dövlət tərəfindən ödənildiyini bildirmiş, buna baxmayaraq aviabiletlərin bahalığından şikayətlənmişdi. Aviabiletlərin qiyməti bəzi hallarda süni şəkildə qaldırılır. Nəyə görə? Sol olunur. Nə üçün? Azərbaycan yanacağı xaricdən almır, özü istehsal edir. Kerosin ucuz qiymətə verilir axı, başqa ölkələrə nisbətən. Niyə qiymətlər baxadı, nə üçün? Azal dövlət tərəfindən böyük subsidiyalar alır. Bütün tərələr dövlət büdcəsinə alınır. Bütün aeroportlar dövlət hesabına tikilir. Bütün şərait dövlət hesabına tikilir. Nəyə görə biletlərin qiyməti baxılmalıdır? İqtisadçı Natiq Cəfərli deyir ki, Azal dünyada ən zəif idarəçiliyə malik aviya şirkətlərdən biridir. Üstəlik 1,9 milyard dollara 7 ədəd Boeing alır. Stat. Müqavilənin qərbə növbəti mədəni rüşvət olduğunu bir kənara qoysaq, Azal kimi pis idarəçiliyi olan şirkətə bu qədər xərc qoymağın anlamı yoxdur. Dövlət şirkətə təyyarə alır, kredit verir, vergi borcunu silir, şirkəti bazarda inhisarçı edib. Amma şirkət yenə ziyanla işləyir, nə vətəndaşa, nə dövlətə xeyir verir. Statın sonu.